düşərsən. Ged qəbirsanlığı ziyarət elə. Hər həftənin bir günü bir qəbirsanlığa ged ziyarət elə. O qədər özündən deyən kişilər, o qədər güclülər, varlılar, kəsiblər, hər sahənin adamları bərabər torpağın altında yatıblar. Durub deyərsən, bərabər deyil, birinin qəbri mərmərdəndir, birinin qəbri qranitdəndir, birinin qəbri gülbaxtaşındandır, birinin hələ bir dənə kubik var üstündə, onu deyə bilərsən. O üzdədir, o dünyadadır, söhbət altındakindən gedir, altında hamı eynidir. Bir kəfən, bir torpaq, Füzuli deyir ki, anı bu tənhalığı qəbrisirə xof etmə ölməkdən, tariqi ünsutud kim hər ovuş torpaq bir adəmdir. Aşağıda ancaq eyni hal yaşanılır. Hamı fərq eləməz, güclüsü, zəifi, cavanı, qozası, bir günün ölüsü, min ilin ölüsü.